Yaltaqların, qaltaqların deyir ki, sən əfsanəvi bir fatihsən. Mən deyirəm, sən özündən müştəbihsən. Yaltaqların deyir ki, sən bir imzanla əfsanəvi tarix yazdın. Mən deyirəm, bu imzanla bu millətə quyu qazdın, Cənab Ali Başkomandan. Quyu qazdın. Mən yalan deyirəm. Düz demirəm. Ənvər Ağamalzadə uzun illərdir ki, müəllimliyi edir, yeni nəsillərə bilik öyrədir. Lakin bir vətəndaş kimi missiyasının bununla bitmədiyinə inanır. Ənvər müəllimi mitinglərin birində dediyi şeir sosial şəbəkələrdə böyük rəğbət görüb, minlərlə insan tərəfindən paylaşılıb. Bu, onun iştirak etdiyi ilk miting deyil. Hələ Milli Azadlıq Hərəkatı zamanında meydanlarda olan müəllim bundan sonra da eyni mövqeyi sərgiləmək barədə qəti düşünür. Mən sizə deyim ki, lap Sovet dövründən bəri mən elə müxarifətdə olmuşam. Kipi jurnalında, Ədəbiyyat və İncə Sənətdə, Bakı qəzetində mənim mütəmadi satirik şeirlərim həmişə çap olunubdur. Yəni, gördüyüm ədalətsizliyi harada varsa, istər Sovet dövründə, istərsə Sovet dönəmindən sonra həmişə onlara mən öz münasibətimi bildirmişəm. Və elə ki, Sovet hökuməti dağılandan sonra da eyni zamanda mən cəmiyyətdən geri qalmamışam, öz mübarizəmi davam elətdirmişəm. Yəni, Qarabağ uğrunda mübarizə, hətta 92-ci ildə müharibəyə getmişəm. Müharibədə komandir rota işləmişəm, komandir rota, baş leytenant rütbəsi ilə. Və gələndən sonra da eyni zamanda öz mübarizəmi davam elətdirmişəm. Və yenə də davam elətdirirəm. Nə vaxt aksiya olsun, nə vaxt millət yığılsın bir yerə, mən də səsimi o səsə qatıram. Ənvər müəllimin ədəbiyyatı olan marağı diqqətimizdən yayınmır. Ondan həmin mitingdə dediyi şeirin müəllifini də soruşmağı unutmadıq. Mən sizə deyim ki, o qazilərin o halını görəndən sonra, bax, birinin əli yox idi, birinin qolu yox idi, birinin gözü kör idi, birinin başının yarısını qəlb aparmışdı. Bunların da təqaidlərini kəsiblər. Bax, belə şeyi görəndən sonra birdən-birə mən danışmağa rəvac verdim. Əvvəl mənim danışmaq fikrim yox idi. Birdən-birə bunları görəndən sonra nəyisə birdən-birə məndə təbə mənə gəldi və onu yəni ki, bədahətdən deyilmə. Məsələ ondadır ki, mən istəyirəm ki, bu problemlər gənclərə qalmasın. İstəyirəm ki, bu problemi biz indiki nəsil həll eləsin. Görürsünüz, çox böyük problemdir. 30 il davam edibdir. 30 il. 30 il yox, əslində bu Rusiyanın müstəmləkəsi kimi 200 ildən artıq. Amma bu yaxın dönəmdə 30 il hesablayaq. 30 ildir ki, biz əzab çəkirik. 30 ildir ömrümüzün yarı payı paralandı. 30 ildir şəhid qəbri sıralandı. Bax, görürsünüz, 30 ildir nə qədər şəhidlər vermişik. 30 mindən çox. Elədir, elədir. Və bundan sonra da hələ müharibə zəfərini çaldıq, zəfər qələbəsi çaldıq, amma hələ də şəhidlər veririk. Bəs bu dərdə kim dözsün? Bu qırılanlar, bu şəhid olanlar hamısı Allah rəhmət eləsin, bizim balalarımız deyilmi? Amma onların dərdini anadan, atadan, valideyindən, qardaşdan, bacıdan çox çəkən yoxdur. Ömür boyu onlar dünyasını dəyişənə qədər, o valideynlər dünyasını dəyişənə qədər heç vaxt bu öz şəhid balasını yaddan çıxartmayacaq. Ona görə də mən istəyirəm ki, heç olmasa bu problem bizim dövrümüzdə həll olunsun ki, bu problem sizə qalmasın, cavanlara qalmasın.